Salam, hər vaxtınız xeyir olsun YouTube kanalı izləyiciləri. Bu günə çəkib təqdim edəcəyimiz həyət evimiz Xırdalan şəhərində, tam mərkəzdə 2 və 9 nömrəli məktəb, Misir Park, Təzə Bazarın yanında yerləşir. Gördüyünüz kimi çəkilişə həyət evimizin həyətinə başlamışıq. 6 daş kürsülü, qoşa daş, şəxsi əsasında tikilmiş bir həyət evidir. Dəyərli izləyicilərimiz, burada gördüyünüz kimi belə bir çöldə əl yolçu var. Gördüğünüz kimi dəyərli izləyicilər. Burada belə bir əl damı var. 4 otaqlı bir həyət evidir. İki və 9 nömrəli məktəblər, uşaq bağçaları, Təzə Bazar, 535 nömrəli marşrut düz yanından keçir. 119 nömrəli marşrut. Heydər Parkında piyada 5-3 dəqiqə məsafədir. 2-3 dəqiqə məsafədir daha doğrusu. Bura oldu dəhlizi. Buradan keçid etdik. Belə bir gördüyünüz kimi otaqdır. Qoşa daşdır, pəncərələr dəmir barmaqla bağlıdır. Kupçalıdır. Tikilinin çıxarışı var. Torpaq bələdiyyədir. Bura oldu dəyərli izləyicilər. Digər bir otağı gördüyünüz kimi. Və buradan keçid edirik mətbəxinə. Belə bir mətbəxdir. Təcili satılır həyət evi dəyərli izləyicilər. Yer olaraq super yerdir. Və bura oldu yataq otaqsı, geniş yataq otaqsı var. Normal ölçüdə. Bura isə oldu həyət evimizin qonaq otaqsı. İstilik sistemi kombidir, qazı su işığı daimidir. Qiymətini şərh bölməsində qeyd edəcəm. Real alıcıya evə başdan sonra endirimi olacaq. Bu günlük bu qədər. Sağ olun dəyərli izləyicilər.